Mən Nəmim Kasanov, 27 yaşım var. Səhnə danışığı müəllimim Ağalar Bayramov. Oxuyacağım şeir Mirsəyyaf Zamanlının Qurt Həqiqəti şeiridir. Deyirlər, bətnində balı olanda canavar hərләнmir. Obaya kəndə aç qalsa həftə ilə ayla da belə qaçıb gözdən itir insan görəndə xarabə bir yerdə qabaqlaşsa da iştahdan kəsilir dəymir insana yeməyə nə qədər meyli olsa da hansı səbəbdənsə toxunmur ona niyəmə ilə getmir insanətinə yoxsa qorxur ona dəla gətirə qorxur xələl gələ qurd qeyrətinə qurdun hörmətini tamah itirə bəlkə də düzəlir elə canavar axı nə bilsin ki yediyi kimdir insanın namərdi həm də mərdi var Bu yazığı canavar. Nə eləsindir. Çox üzlü, vicdansız, şərəfsiz yesə, onlara oxşiyar bətnində bala. İsmətsiz, əxlaqsız, qeyrətsiz yesə, ləkəsiz qurt naslı gələr zavala. Bir vətən xayini yesə canavar, balası xəyanət edəcək yurdada. Yenə yaltaq yesə biri azalar. Oylağını satmaq yaraşmaz qurdadır. Meyli çox harvatlı kişiyə düşsə, yalquzaq adını onda itirər. Ərinə xəyanət ediyəndəsə, qurdun tarixinə töhmət gətirər. Aman da canavar, yeməy insanı. İnanılmaz olur qurt həqiqəti. Tamahım güc gəlsə yeyəndə tanı, yoxsa əldən gedər qurt həqiqəti deyillər bətnində bala olanda canavar hərlənmir obaya kəndə ac qalsa həftə ilə ay ilə də belə qaçıb gözdən itiz insan görən